Əsgəril döyüşlərinin 3 illiyi ilə bağlı Vətən bizə əmanətdir bədii kompozisiyası təqdim olundu. Tədbir iştirakçıları aprel zəfərinin hər bir Azərbaycan vətəndaşında, xüsusilə də gənclərdə torpaq sevgisini və vətənpərvərlik hisslərini daha da yüksəltdiyini bildirdi. Ölkəmizin ərazi bütövlüyü uğrunda şəhid olan qəhrəmanlarımızın xatirəsinin daim əziz tutulduğu, hörmət və ehtiramla yad edildiyi vurğulandı. Mən tək Raqif Ordu itirməmişəm, tək bir qardaş itirməmişəm. Mən həm ata itirmişəm, həm dost itirmişəm, həm böyük itirmişəm. Sadəcə olaraq arxaya çönüb xalqımı, sizləri, bütün Azərbaycan xalqını yanımda görəndə fikirləşirəm ki, tək Raqif itirmişəm və 10 milyon xalq qazanmışam. Övladımın arzusu idi Nurlanın, yəni vətən uğrunda, torpaq uğrunda döyüşmək. Ayın aprelin 2-si idi, zəng eləmişdi mənə. Danışdı, dedi, ana, elə sevinirəm, arzuma çatmışam, arzuladığım yerdəyəm. Amma bircə arzum var, qardaşıma layiqli qardaş olaydım. Ondan böyük qardaşı hərbiçiydi, bu balacıydı ondan. Mən o elə deyəndə dedim, mən sizinə fəxr eləyirəm. Tədbirdə çıxış edən Azərbaycan Respublikasının prezidenti yanında vətəndaşlara xidmət və sosial innovasiyalar üzrə Dövlət Agentliyinin sədri Ülvi Mehdiyev hərbi vətənpərvərlik tədbirlərinin önəmindən danışdı. Bildirildi ki, aprel döyüşlərinin iştirakçılarının bir çoxu təmsil etdiyi qurumda işlə təmin olunub. Ona yaxın deməli qazi, hansı ki hərbi xidmətdən təxris olunubdur, döyüşlərdə yaralanıbdır. Onlar asan xidmətdə işləyirlər. Bundan əlavə Şəhidlərimizin yaxın qohumları var, hansı ki, asan xidmətdə işlə təmin olunubdur, işləyir. Asan xidmətdə öz kiçik bir payı, kiçik bir töhfəsidir ki, imkan daxilində işlə təmin olunduqda şəhid ailə üzvlərinə və hərbi qazilərə üstünlük verir. Aprel döyüşlərində qəhrəmancasına şəhid olan polkovnik leytinant Raquf Orucovun oğlu Akşin Oruclunun təşəbbüsü ilə başlanan Şəhidimiz kampaniyası çərçivəsində hazırlanan və şəhidlərin ailə üzvlərinin xatirələrinin əks olunduğu video çarxlar nümayiş olundu. Tədbir tanınmış incəsənət xadimlərinin ifasında Vətən bizə əmanətdir bədii kompozisiyası ilə davam etdirildi. Şəhid ailələrinin üzvlərinə Nəqliyyat, Rabitə və Yüksək Texnologiyalar Nazirliyinin təşəbbüsü ilə Azərmarka Məhdud Məsuliyyətli Cəmiyyəti tərəfindən şəhidlərin adına hazırlanan Aprel Döyüşləri 2016 Lələtəpə markaları təqdim olundu. Qeyd edək ki, tədbir Gənclər Fondu, Azərbaycan Respublikasının Prezidenti yanında Vətəndaşlara Xidmət və Sosial İnnovasiyalar üzrə Dövlət Agentliyi və Zəfər Şəhid Ailələrinə Dəstək İctimai Birliyinin birgə təşkilatçılığı ilə baş tutdu.